Hər birini salmıram. Hörmətli izləyicilər, bildiyiniz kimi bu gün 21 il tarixindən birinci blok, ıı, ikinci şans imtahanı olmuşdur. Qəbul. Və gəlin A variantlarının izahlarına baxaq. Birinci sual. Oturacağı 8 və ona endirilmiş hündürlük. Bu bizim oturacağımız olsun 2,8, ona endirilmiş hündürlük 2,2 olsun. Üçbucaqın sahəsi. Bilirik ki, oturacağı ilə hündürlük, yəni oturacağı endirilmiş hündürlük alınsın yarısına bərabərdir. 2,10-u 2,18-ə vurub 2-yə bölərək bərabər 3,08 bir doğru cavab olur. B variantı. 2-ci sual tənliklərdə hansı bucaq əmsalı 4/3-ə bərabər? Gəlin C variantına baxaq. Burdan x = 4y, y = -3x təbii ki. y-i tapsam, -3də -3 bölünsün 4y. Bunun x-də dursa, k-sı nəyə bərabər oldu? -4/3. Bizdən də bu tələb olunurdu. Doğru cavab oldu C variantı. 3-cü sual. Oturacağı MK-nın bərabəryanlı MNK üçbucağında ND hündürlüyünün orta ə, o orta nöqtəsindən YF paralel NK ə, parçası keçirilmişdir. YF = 12 olarsa, üçbucağın MN tərəfini tapın. Deməli, çəkilmiş ə, belə də bərabəryanlı olduğuna görə çəkilmiş hündürlük həm də median olur. Bura hər hansı bir alfa alfa bucağı desək, onda paralel düz xəttlər arasna qalan daxil çarpaz bucaqlara görə baxın, bura hər hansı bir alfa dursa, onda 6 6 bu iki tərəfdə bir-birinə bərabər olar da, elə deyilmi? Ona görə bura bir a, a desək, bura olacaq 2a. Burda MYF üçbucağı ilə MNK üçbucağı oxşardır. Oxşarlığa görə 3a-nın, yəni baxın, MF-in YF-a nisbəti bərabərdir MK-nın NK-ya nisbəti. MF 3a, YF 12 bərabərdir. MK 4a, NK x olsun. Bizə lazım İpotontan telif, həm də mender x bərabər yalan olduğuna görə burdan e, ixtisar gedir 4x = 16 e variantı almış olarıq. Davam edək növbəti 4-cü sual. Tənliklər sistemindən e, xy hasilini tapın. x2 + y2 = 20-yə bərabər olduğuna görə bunu yazaq x - y-nin kvadratı + 2xy = 20 x - y 6-dır kvadratı 36 2x + 2xy = 20. 2xy = -16, xy = -8. C variantı bizim doğru cavabımız olmuş oldu. 5-ci suala gəlin baxaq. 5-ci sualda deyilir ki, ifadənin qiymətini hesablayın. 44 + 38, müxtasar vurma düsturuna görə açılır. Kublar cəmi 44-ün kvadratı - 44 * 38 + 38-in kvadratı bölünsün 41 - 2 * 44 * 38. Deməli burada nə deyir? Bunlar ixtisar getdik, 2 qaldı. Vurub açaq. 2 * 41-in kvadratı minus 2 * 44 * 38 + 2 * 38-in kvadratı minus 2 * 44 * 38. Bunlar islah edəndə burada bu silinir, burada bir dörd qalar mı? Bəli, qalar. 2-ni ortaq vuruq kimi çıxarsam belə olar mı? Olar. Bu nəyə verir bizə? 2 * 41 - 30 30 8in 44 daha dorsu - 38in mötəzəqə kvadratı 2 vur 6nin kvadratı bərabər 72. Doğru cavab oldu. 5C variantı. 6-cı sual. fx = 3x - 11. fx bərabər verir 3x - 11. J 3x + 2 = 2x + 5dir. f j 8i tapın deyir. Əvvəladan j8i tapın. Burada 8 olması üçün mən xə 2 verərəm. x-in 2 qiymətində Ə 3-ü 2-yə vururam, 6 üzənək gələrəm F8. J8 2 * 2 + 5 = 9. Deməli mən bunun yerinə F9-u tapmaq tələb olunur da bizdən. Gətirib burdakisə yenə 9 yazsam, 3 * 9 - 11, 27-dən 11 çıxsaq 16, doğru cavab oldu. 6D variantı. Sual 7. Səyyah yolun 15 km getdikdən sonra 25% gedilməmiş qaldı. Bütün yolun uzunluğu 25% getilməyibsə 75% gedib. Yəni 15 km-nin 75% faizi, 15 olan ədəd. 15 vurulsun 100 bölünsün 75. Bu da qaldı 500-ü 5-ə bölərik 20. Yolun uzunluğunu soruşur. 20 km bizim A variantı doğru cavabımızdır. 8-ci sualdır. Yan səthin sahəsi oturacağın səthində ki, təpəyə bərabər olan konusun. Bu bizim konusumuz olsun. Ya satin sahəsi PRL der = 2 vurus otacan sahəsindən 2 dəfə böyükdür. PR-lər getdi, L = 2R qaldı. Bax belə. Bura Rdirsə bura 2R olacaq. Onda mən burdan Pifaqora görə hündürlüyü tapsam 4R kvadratı minus R-in kvadratı bərabərdir kök altında 3R. Hündürlüyümü çökətdə 3R oldu. Nə soruşur? Hündürlüyün oturacağı. Hündürlüyü çökətdə 3 vuraq Rdir, oturacağımız Rdir bərabər kök altında 3. Doğru cavab oldu D variantı. 9-cu sual. ICM-in müxtəlif sadə ədədlər. E, burada nə yazılır yazım? Loqarifm a əsasdan b minus, - loqarifm a əsasdan m vurulsun loqarifm e əsasının vurulsun loqarifm n əsasdan c = 3. Bax bu m-lər, n-lər bir-birinə apardı ixtisar. Loqarifm a əsasdan b minus, - loqarifm n əsası a qaldı, loqarifm ifadəci c qaldı = 3. Əsaslar eynil olduğuna görə bölünəcək b/c = 3. Burda nə alarıq? Burdan alarıq b/c = a-nın kubu, b də bərabərdir a kubu vurax c. A və c sadə ədədlər olduğuna görə a-ya 2 versəm, onda b = 2-nin kubu 8 c-yə 3 versəm müxtəlif də xə 24. B-nin ola biləcəyi ən kiçik qiymət oldu 24, E variantı doğru cavabdır. 10-cu sual. AB mərkəzi O nöqtəsində olan çevrəni toxunandır və DBK 60 dərəcədir. DBK 60 dərəcədirsə sökəndiyi bucaq 120 dərəcədir. 120. 120dəsə onda CB qovsu 60 dərəcədir. 60dsa onda bu bucaq 30 dərəcədir. 30 dərəcədirsə, baxın hörmətli müəllimlər, bura hörmətli izləyicilər. 60dsa qonşusu 120 dərəcədir. 120 30 bura qaldı 30. Deməli ABD BD-yə bərabərdir. Bu 1. İkinci bərabərlik üçbucaqda AB-nin uzunluğunu verib 6√3 bərabərlikdir də bunu sizə dedim 6√3 120 dərəcə bucaq qarşısından tərəf e, yan tərəfin kök3 misinə bərabərdir. Koşinusdan alınan bir teoremdir bu. 6√3 * √3 vuraraq bərabər 18. Bura bir tutaq ki r olsun, bu r olsun, bu da olacaq onda 18 - 2r. E, Kəsəm və toxunan xassəsinə görə 6√3-ün 6 kvadratı bərabərdir 18 - 2r * 18. Burada qaldı 36 6. 6 18 - 2r = 6, 2r = 12, r = 6. r6-sı AC parçasını, yəni uzunluğunu soruşur. 18 - 2r = 18 - elə 2r ilə AC parçası da 6. Tapmaqa ehtiyac yoxdur, doğru cavab olur E variantı. 11-ci sual Tamlığını həll etdim. Biz bilirik ki, cos²x + sin²x = 1 bərabərdir. Deməli, cos 2x = 1, 2x = 1-i alır 2πk-da. x də bərabərdir πk/2-yə bölsək πk/2 daxilizi doğru cavab oldu. B variantı. Davam edək növbəti 13-cü sual. Sual 13. Çoxluq verir bizə, A çoxluğu və B çoxluğu olsun. Düzdür? Və kətişməli elementlərin sayını soruşursa x olsun. A topluğunun elementləri sayı 20dirsə yalnız A-ya, yəni A fərq B olacaq 20-x, -20, B fərqi A olacaq 14-x. -20. Birləşmə 20-x + x + 14-x = 24. 34-x = 24. x də bərabər 10 olacaq. Kəsimlər elementlərinin sayı x-i soruşdu. Doğru cavab oldu 12, B variantı 12, D variantı 10. 10-cu sual. Tənliyin bir çöçü o zaman var çıq vurqularına ayırırıq bunu bax bu ifadəni. x - 3, x - 2 kimi olar. Bərabər 0. İxtisar keçsin. Yəni bir dəfə x - b buna bərabər olsun, bir dəfə də buna bərabər olsun. Deməli b = burdan 3, b = bərabərdir və ya 2 ola bilər. Doğru cavab oldu 13 C variantı. Rahat bir sual idi. 14-cu sual. Aynı ədədi sistemində a5 6, 6, vuraq, = 6.615, s13 = 10 * s 9 olarsa A7-ni tapın. S13 yazaram ki A bir üstə gələk A13 bölünsün 2 vurulsun 13 bərabərdir 10 vurraq S9 yazaram. A bir üstə gələk A9 bölünsün 2 vurulsun 9. Bu ikilər getdi. A bir üstə gələk A13 A14-də 2 dənə A7-ni verir bizə. Vuraq 13 bərabər 10 vurraq. A bir üstə gələk A9 2A5-i verir bizə. 2 vurulsun A5 vurraq 9. Bu ikilər getdi mi? Getdi. A7 vurraq 13 bərabər 10 vurraq A5-in qiyməti 6.5-dir. 6.5 vurax 9. Bunu da 5 vurax 2 kimi yazsam 13-lər gedər. A7 bərabər birbaşa 45.60 olaraq doğru cavab oldu. 14D variantı. 15-ci sualda bizdən nə soruşur? A bölünsün B deyirsə 2-ni tez 5-ə bölün. 2-ni 5-ə böləndə nə çıxır? 0.4. Cosinus bu 60 dərəcədir, bu 30 dərəcədir. Bölmə olanda çıxılır arqumentlər. 60-dan 30 çıxanda 30 qalır. Pi bölü 6 üstə gələk. İ, sinus P bölünsün 6 doğru cavab oldu. A variantı. Sonra 16-cı sual. A nöqtəsindən D düz xəttinə qədər qarşılıqlı perpendikulyar AB və AC məhallələri çəkilib. Məhallələrin düz xətt üzərində proyeksiyası bura 8-dir. Bir dəqiqə. Aha, bura 8-dir, bura 10, 8-dir. Deməli bu 90 dərəcə bucaq üçbucaq əmələ gəlib burada. 90 dərəcəli düzbucaqlı üçbucağa əmələ gəlib. Düzbucaqlı tərəfindən bir hündürlük çəkilib və bu da bir DX. Məqta h olsun, fərqi yoxdur. Burdan h-in kvadratı bərabər qaydaya görə 8 x 18 = 144. h = kökün altında 144 = 12. Doğru cavab oldu 16, D variantı. 17-ci sual. 1-ci kubun həcmi 2-ci kubun həcminin 0.8% olsun. 1-ci kubun tili 1-ci kubun tili a=10 olarsa, həcmi olacaq a-nın kubu bərabərdir 1000. E, bu 2-ci kub olsun, v2, a2. Onda e, v1 bərabərdir bu 1000-in 0.8%, 0.8 * 100. Vururam 0.08-ə, bölərəm 100-ə daha doğrusu. Bu iki sıfırlar getdi. Burdan bu da getdi, bərabər 8 olacaq. 8 isə onda bunun tili olacaq A a1 = 2. Belə 1-ci nəyin sahəti nəyisidir? 1-ci nəyin sahəsi bu 1dir də. S tam bərabər 6a-nın kvadratı bərabər 6 * 4 = 24. 2-ci nəyin sahəsi bu 1 olsun, bu olsun 2. 6 * 10-un kvadratı o da bərabər 600. 1-ci nəyin sahəsi 2-ci nəyin sahəsinin neçə faizini təşkil edir? 24-ü bölərəm e, 600-ə, vuraram 100-ə. Burada qaldı 6a 24-ü 6-ya bölərəm 4. Doğru cavab oldu 4%-ni. Bax belə. Sonra 18-ci sual, funksiyanın tənövləsini tapın. Funksiyanın tənövləsini tapmaq üçün 5^x - 4^x 0-dan biz bilirik ki, bərh bərabər olmalıdır. İndi burada x-ə biləcək qiymətləri soruşur. Bu ifadəyə mən ıı, əgər x-ə toqçı sıfır qiymət versəm, 1 - 1 bərh bərabər 0 ödəyirmi ödəyir. x-ə müsbət 1 versəm 5 - 4 1 elə 0-dan böyük bərabər demə ödür. Yəni x-in müsbət qiymətə ödür. Tutaq ki 2 verdin. 25^16 0-dan böyük bərabər ödür. Yəni müsbət qiymətlər ödür. Bir də, də mənfi qiymət verək. Mənfi qiymət verəndə 5^1 4-ün üstü mənfi 1 bərabər görək bu müsbət ədədmi? 1/5 - 1/4 = 20-1. Bu artıq mənfi ədəddir. Yəni bu biz buna mənfi ədəd, e, yəni 0-dan veriləndə mənfi ədədlər verə bilmərik ki,sə təyin oblast kimi təyin oblastı olacaq 0 müsbət sonsuzluq. Doğru cavab oldu 18 E variantı. 19-cu sual: ədədin sadə vuruqlarının sayını tapın. 57-ni yazaram 19-un kvadratı vurulsun 3-ün kvadratı üstə gələk. 38-i yazaram 19-un kvadratı vurulsun 2-nin kvadratı. Buradan 19-un kvadratına ortaq vuruq kimi çıxarsa 9 + 4 da bərabərdir. 19-un kvadratı vurursa 13^1. Sadə vuruqların sayı elə bir 19 * 19 * 13-dür. Nəstan oldu 3 sənə 1, 2, 3 dənə. Doğru cavab olur 19 D variantı. Növbəti 20-ci sual. Müstəvidən 6 sm məsafədə olan nöqtə. Bu bizim müstəvimiz. Müstəvidən 6 sm məsafədədir. 30 dərəcəli bucaq əmələ gətirdi. 30 mailinin uzunluğunu soruşsa 30 dərəcə bucaq qarşısında olan kat tipetonsun yarısına bərabər. Deməli bizim hipotenuzumuz və yaxud da mailimiz 12 idi. Bizdən də bunu soruşur. 20 doğru cavab oldu. A variantı. Sual 21. fx funksiyasının qrafiki çəkilmiş toxunan. Deməli baxın fx funksiyamız budur. 7x kvadratı - 8x + 13. Toxunan bucaq əmsalı 62 bərabər olarsa, toxunma nöqtəsinin apsisini tapın. Yəni bunun törəməsini tap 62-yə bərabər ilə. 14x - 8 = 62. 14x = 70, x = 5. Toxunmağın nöqtəsinin apsisi nə olar? Olur 5. Yəni E variantı doğru cavabdır. 22-ci sual. Limiti hesablayın. Bu tipdə limitlərdə biz bilirik ki, qoşmasına vurub bölmək lazımdır. Limit nə yaxınlaşır sonsuzluğa? Birbaşa 3n - kökün altında 9n kvadratı - 8n + 2 qoşması 3n + kökün altında 9n kvadratı - 8n + 2 olacaq bölünsün 3in üstəcələ kökün altında 9n kvadratı - 8n + 2 baq belə bərabər. Məxrəc olduğu kimi qalsın. Surət bizə nə verir? Bax məxrəci yazıram 3n + kökün altında 9n2 - 8n + 2. Surət bizə verəcək 9n2 - 9n2 + 8n - 2. Bunlar getdi mi? Biri müsbət, biri mənfi. Limit təbii ki, n yaxınlaşdıqda sonsuzluğa. Hər tərəf n-ə bölsəm, burada qalar 8, burada qalar 3 + 3. Bu da bərabərdir. Eee, 6/8. Bu da bizə 3/4 demək verir. 22 doğru cavab oldu B variantı. Sonra 23-cü sual bərabərsizliyin 2 daralığına ə, daxil olan tam ədədlərin cəmini tapın. Deməli, məxrəc həmişə müsbətdir. Sadəcə x5 qiymətini ala bilməz. Çünki sıfıra bərabərlik yoxdur. Və də x fərqli olmalıdır və, və e, mənfi olmasın üçün x - 7 0-dan kiçik olmalıdır. Məxrəc mənfi olmalıdır. x kiçik olmalıdır 7-dən. 7-dən kiçik 6 ola bilər, düzdürmü? Beş ola bilməz. 4 alar, 3 alar, 2 alar. Ə e, toplasaq 10, 15. Doğru cavab oldu 15. Görürsüz mən beş qiymətini yazmadım çünki beş qiymətini yazsaq surət 0-a bərabər olar. 2 bu zaman da bərabərlik işarəsini bu şəkildə vermir. Yəni 0-a bərabər ola bilməz deyir ona görə. Beş qiymətini göstərməyəcək. Doğru cavab ordur. 15. Doğru cavabımız 15. Davam edək. Növbəti sual 34. Bərabərliyənin a'n tapın. İntegral x kvadratı bax e, e, misal yazaq 5-dən a-ya x + sinus kvadratı kiz, yazmayam, x dx-lə yazmıram üstə gələcək 5-dən a-ya x + bunu eyni, inteqralın sərhədləri eyni olduğuna görə eyni inteqralın altına salaq x + cosinus kvadratı x indi dx yazaram = a-nın kvadratı. Sinus kvadratı cosinus kvadratı bizə 1 verdi. İntegral 5-dən a-ya 2x + 1 dx = a-nın kvadratı. Burda nə çıxdı? x-in kvadratı + xx. İntegralın sərhədləri 5-dən a-ya = a-nın kvadratı. Gətirib yerinə yazsam, bir dəfə a² + a - 25 - 5. Bu da 20 e, 25 - 5 = 30. 30 = a² də bunlar getdi. a da bərabər 30 almış olarıq. Doğru cavabımız oldu. 30. Bax belə. 25-ci sual. Oturacağının tərəfləri 5, 6, 8, həcmi 80 olan üçbucaqlı piramidanın hündürlüyünü tapın. Oturacağı 5, 5, 6. Belə. Həcmi V = 1/3 vurulsun S oturacaq vurulsun hündürlük. Mən bu üçbucağın sahəsini tapsam, bax bu üçbucaqdır da. Bu 5, bu 5, hündürlük çəksəm, çəkdim hündürlük həm də median olar. Onda üçbucağın oturacağının hündürlüyü oldu 4. Sahəsi olacaq onda oturacağı 6 vuraq 4 bölək 2 bərabər 12. Oturacağın sayı 12-dir. 80 bərabərdir 1/3 vurulsun 12 vuraq hündürlük. Burada qaldı 4. Hündürlüyü soruşur 80-i 4-ə bölərik 20. 20 bizim doğru cavabımızdır. Doğru cavab oldu 20. Sonra 26-cı sual. ABDE palleqramının A və D bucaqlarının təm bölənləri. Gəldik. A B C D A və D bucaqlarının təm bələnləri BC üzərində M nöqtəsində kəsişir. Deməli kəsişdikləri nöqtədə 90 dərəcə bucaq əmələ gətirir. AMD AMD üç bucağın M təpəsindən çəkilən medianı. Aha, 6.5. 6.5 set düzbucaqlış bucaqda onda AD-nin uzunluğu olacaq bunun 2 misli. 13. Parallelogramın deyir e, nəyi soruşur? Perimetrini tapın. Polioqramın 13 tüsə 13, 6.5 median da 6.5. Bucaqlarına görə getsə, bura x olsa, bura olacaq 13 - x. Onda bu da x olacaq. Bu tərəfdə olacaq 13 - x. Polioqram perimetri olacaq bir tərəfi 13, üstə gələk 13 - x, üstə gələk 13 - x + 8 + x. Bax belə. Müsbət mənfi xlər getdi. 13 13 13. 30 9 almış olduq. Doğru cavabımız oldu. oldu. 39. Perimetri soruşurda 39 tapmış olduq. E, 27-ci sual ifadələrin ən böyük qiymətlərinə və ən kiçik qiymətləri üçün uyğunluğunu müəyyən edin. 2 2 sinus a + 3-dür. Bir dəfə -1 qoyaram. Məf -2 + 3 = 1. Bir dəfə müsbət 2 qoyaram 5. Mənə ən kiçiy və ən, ən böyük qiymətlərin cəmi ə, cəmi 6-ya bərabərdir. 1 oldu C variantı. 1 C, birin qabanı C yazaram. İndi ikinciyə baxıram. 4 cosinus kvadratı alfa - 1 qiymətlər çoxluğu 0 1-dir kvadrat olduğuna görə 4 x 0 1 = -1, 4 x 1 - 1 = 3. Bunları da cəmləsəm müsbət 2-yə bərabər olar. 2 B variantı. 2 oldu B variantı. Deməli B ilə C getdi. İndi üçüncüyə baxaq. 7 sinus kubu alfa + 2. Mən -1 bir versəm məf -7 + 2 = -5, 7 + 2 = 9. Cəmələri 4-ə bərabərdir. 4-ə. A variantı uyğun gəlir də. Yəni bir də ə, ən ən böyükdən ən kiçiyi çıxsaq, 9-dan 15 çıxsaq, 9-a -5 çıxsa tədursun, müsbət 14 eləyər, həm də D variantı uyğun gəlir. AD. CB AD uyğun gəlmiş oldu. Məsələn nömrə 28, mən artıq situasiya məsələsidir. Üçdə açıq, divarları və döşəməsi kafe ilə döşənmiş. Kafe ilə üzlənmiş, düzbucaqlı paralelepiped formasında olan hovuzun hündürlüyü 3 metr, döşəmənin tərəfləri isə 5 və 8 metrlədir. Aha. Hovuzun döşəməsinin üzlənməsi üçün 1 kvadrat metrin qiyməti 12 manat, divarların üzlənməsi üçün 1 kvadrat metrin qiyməti 10 manat kafe də istifadə olunmuşdur. Bu hovuzu doldurmaq üçün iki kran quraşdırılıb. Hər iki kran eyni zamanda açıldı və boş hovuz dəkkə səddi olur. 1-ci kran boş hovuzu, 2-ci kranla 4 dəfə tez doldurur. Hovuza 14 farəl və 16 sazan balığı buraxıldı. Beynim yandı. <laughs> 28-ci sual. Hovuzun döşəməsini və divarlarının üzlənməsi üçün cəmi neçə manatlıq kafel istifadə olunub? Baxın. Hovuzun ən başda baxaq ki, deyir ki, üstü açıqdır. Divarlarla döşəməsi kafelə üzlənmiş, düz각lı parlepit formasında hovuzun hündürlüyü, döşəməsinin tərəfləri 5 və 8-dir. Deməli, hovuzun döşəməsini üzlənmək üçün, döşəməsinin üzlənməsi. Döşəməsin, Mənə yer lazımdır da bir dənə, düzdür? 1 kvadrat metrin qiyməti 12 manatsa, döşəmənin sahəsi 8i 5ə vururam 40-dır. Döşəmənin sahəsi 8 * 5 = 40-dırsa, yəni belə deyək də, 1 kvadrat metrə 12 lazımsa, 40 kvadrat metrə x X2 manat, düzdürmü? X də bərabər 40-ı vururam 12-ə bərabərdir 480 manat. 480 manat döşəmək üçün. Burdan yazıram e, 28-ci sual. 28-ci sual 480 manat üzərinə gəlirəm. Sonra qıraqlarına baxın 5 dəfə 3, bundan 2 dənə var da 15. 15-i vururam və divarın üzlənməsi üçün 10 manata. 15-i vururam 10-a üstə gələk bir də 8 və 3, 24. Bir dəqiqə. Bu 15, 15, 30, 2 dənə də 2 dənə də 30-u vururam ona. Üzərinə gələrəm. E, 8 dəfə üçün 24, 24-ü, 24, e, üstünə 24 gəlir də 48, 48-i vururam 10-a. O da bərabərdir 78 * 10, o da bərabər 780 manatdır. Qıraqlarına lazımdır. 780 manat. Toplasam 06 1260 manat. E, neçə manatlı kafed istifadə olunub? 1260 manatlı kafed istifadə olunmuşdur. Deməli 1-ci cavabı oldu 1260. 28-in də cavabı. İndi keçək 29-a. Yalnız birinci kran açılırsa 1 saatda bu hovuz neçə kub metr su vurar? İndi e, deyək ki, ikisi bir yerdə 8 saatda doldurur. Birinci e, birinci kran boş hovuzu 2-də 4 dəfə tez doldurur. Biri 1x bir doldursa, digəri 4x-ə doldurur. Ay, çəldik bundan yazmazdım. Aha. Biri Baxın, 1/x-də digəri 1/4x, x ilə bir yerdə 8 sadə doldurur, 8də 1. Gəlin hər tərəfi 8-ə vuraq. 8x-ə vuraq. 8x-ə vuranda bu da qaldı 8 + burada qaldı 2. 8x-ə vuranda 8 + 8x-ə vuranda 2 = x x = 10 oldu. Biri 10 sadə doldurursa, digər olacaq 4 dəfə tez. Biri 40 sadə, biri 10 sadə doldurur. Deməli, bizə nə soruşur? Biri x = 10 və 40 yəda saxlayaq, 10 və 40. Bura yazıram indi 10 və 40 saatda 29-cu sual. 10 və 40 saat. Bir digəni həqiqətən 4 dəfə tez doldurur. Və yalnız birinci kran açılsa 1 saatda bu hovuzun hansı həcmli səs dolar? Yalnız birinci kran. İndi diqqətlə oxa. Birinci kran 4 dəfə tez doldursa 10 saatda. 1 saatda hovuza neçə kubmetr su vurur? Havuzun ümmi həcminin tapaq. V = 8 * 5 * 3. Onu da vurmalıyam 1-ci birinci kran. 1-incini soruşur bu bizdən. Yalnız 1-ci kran. 1-ci kran da 4 dəfə 10 saniyədə doldurur da. Onu da vuraram 1/10-a hissəsinə. Burada qaldı 2, burada qaldı 4. O da bərabər 12. Doğru cavab oldu 12. Bax belə 12 bizim doğru cavabımızdır. Sonra 30-cu sual. Havuzdan təsadüf olaraq 3 balıq tutusa bu balıqdan yalnız birinin farel balığı olması adətən addəsini tapın. Cəmi 30 dənə balıq var, 30 dənə balıq. Var. Bunlardan 14-ü fareldir, 16-sı sazandır. Təsəvvür etmək üç balıq tutusun, deyil, yalnız biri biri farel olsun, deməli ikisi sazan olsun. Onda kombinzon 30-dan 3, kombinzon 14-dən 1 vurusun, kombinzon 16-dan 2. Hesablayaq gəlin bunu. 14-dən 114 deməkdir. Ondan 2 10 faktorial bölünsün 8 faktorial vurraq 2 faktorial 90 vurraq 2 45 deməkdir. 30-dan da 3 30 faktorial bölünsün 27 faktorial vurraq 3 faktorial. Bu da qaldı 28 vurraq 29 vurraq 30 bölünsün 6. 30 da 6-ya böləndə 5 edər. 5-lər getdi. Bu da qaldı 9. Burada qaldı 2. O da bərabər 9 bölünsün 8 58. Bir dəqiqə burada 16 da ha. Hə? 16-dirsə onda bu 45 olmaz tez bir də hesablaq 14 vuru 16-dan 2-ni hesablamalıyam. 16dirsə 16 faktorial bölünsün 14 faktorial vuru 15 vuraq 16 vuraq 2 o da bərabərdir e, nəticə eləyər. Burada qalır deməli. 15 vuraq 16 bölək 2 isə 8, 15 vuraq 8. 15 vuraq 8 bölünsün bir də kombin 30-dan 3. 30 faktorial bölünsün eee 27 faktorialdır. Yəni bu da bizə nəyi verir? 28 x 29 x 30 / 6-nı verir. Burada qaldı 5. Yazıram 5 x 28 x 29. Belə. Burada qaldı 2. Burada qaldı 3, burada qaldı 4. O da bərabərdir 29 da 12. Cavabımız olmuş oldu. 30-cu sualımızın cavabı 29 da 12. Belə, bu qədər. Diqqətinizə görə sağ olun. Hər birinizə uğurlar arzu edirəm.